Faydalı qazıntı yataqlarının istifadəyə verilməsi ilə bağlı növbəti hərac keçirildi. Füzuli rayonu ərazisində yerləşən Horadiz Qumçınqıl yatağının 55 hektar sahəsi 5 lot üzrə həraca çıxarıldı. Horadiz Qumçınqıl yatağını istifadə etmək üçün 3 iddiaçı təkliflərini etdilər. Bu dəfəki həraç rəqabətli keçdi. İlkin start qiyməti 72 min manat olan təklif 103 min manata, start qiyməti 54 min manat olan ən son təklif isə 200 min manata dək yüksəldi. Hərrat çox həqiqətən şəffaf keçdi. Biz bu prosedura onlayn nəzarət edirdik özümüz. Ümumiyyətlə, ortalama bir il yaxındır ki, onlayn hərrazlara qatılırıq. Bu hərraza da qatıldıq. Qırma daş çınqıl qum yatağı için istifadə edəcəyik. Onunla bağlı avadanlıqlarımız hazır alınıb. Ümumilikdə 5 lot üzrə Horadiz Qumçınqıl yatağı 25 il müddətinə istismara verilib. Hərracla bağlı İqtisadiyyat, Ekologiya və Təbii Sərvətlər, Fövqəladə Hallar Nazirliklərinin əməkdaşlarından ibarət ekspert komissiyası yaradılıb. Bu yataqla istismar olmayıb, bu ehtiyatda olan yataqlardır. Bu, ümumiyyən Respublika üzrə Qarabağ işğalan olunan ərazilərin ətrafında olan yataqların istismarına yaradılmışdır bu il. Hansı ki biz onların məqsəd də həmin o bölgənin inkişafına nail olmaq, orada tikintilərin inkişafına nail olmaqdır. Ona görə bu Horadiz də çıxarılan yataq da həmin o məqsəd güdür. Faydalı qazıntı yataqlarının istifadəyə verilməsi ilə bağlı növbəti hərraclar 12 və 22 iyul tarixlərində keçiriləcək. Növbəti hərraclara Atyal Dolomit yatağı təqdim olunmuşdur. 22 iyul tarixində keçirilən hərracada əlavə 2 yataq təqdim olunmuşdur. Hərraclarda gördüyümüz kimi bugünkü günə olan bütün tələblər təmin edilir. Bu da sahibkarlara daha da əlverişli şəraitlərin, yaradılmış əlverişli şəraitlərdən istifadə imkanlarını yaradır. Hərracda iştirak etmək üçün iddiaçılar elanda qeyd olunan məbləğdə xidmət haqqını və əmlakın ilkin start qiymətinin 10% miqdarında behi ödəməlidirlər. Qeyd edək ki, yerin təkinin istismara verilməsi ilə bağlı cari ildən keçirilməyə başlayan hərraclarda 3 faydalı qazıntı yatağı istifadəyə verilib.